Hazırda Azərbaycanda həkimlər arasında aylık maksimum 24.500 manat əmək haqqı alan həkim, ümumi cərrah 12.700 manat alan həkim, oftalmoloq 8.900 manat alan həkim, mamaginekoloq 6.750 manat alan həkim, radioloq var. Bugün icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Maliyyə Departamentinin əməkdaşı Səməd Səmədov deyib. O bildirib ki, 2019-cu ildə müqayisədə dövlət tibb müəssisələrində işləyən həkim mütəxəssislərin minimum əmək haqlarında 3.2 dəfə, gəlirlərdə isə 5 dəfə, 50 dəfəyə dək artım olub.